Vergi ödəyicilərinin hüquqlarının genişləndirilməsi və onların əlavə maliyyə itkilərinə məruz qalmaması məqsədilə əlavə dəyər vergisinin ödənilməsinin vaxtı uzadılıb. Vergi məcəlləsində edilən dəyişikliyə əsasən aparılan əməliyyatlar üzrə ƏDV məbləğinin əsas məbləğ ödənildikdən sonra 1 iş günü müddətində ödənilməsi imkanı yaradılıb. Əvvəllər ƏDV-nin məbləği alınmış malların dəyəri ödənilən gündən keç olmadan ödənilməli idi. ƏDV-nin ödənilməsi ilə bağlı tələb Əməliyyatın əsas məbləğinin ödənilməsi ilə eyni gündə olduğundan, praktikada vergi ödəyicisinin aslı məsəbəblərdən, məsələn, bank tərəfindən köçürmə əməliyyatının növbəti gün icra edilməsi səbəbindən bu müddət ötürülür və nəticədə vergi ödəyicisi maliyyə sanksesi ilə üzləşirdi. Aparılan əməliyyatlar üzrə ƏDV məbləğinin əsas məbləğ ödənildikdən sonra 1 iş gününün müddətində ödənilməsi imkanı yaradılıb. Beləliklə, bundan sonra vergi ödəyiciləri əsas məbləğ ödəldiyi gün ədəvi məbləğin ödənilməməsinə görə maliyyə sanksiyasına məruz qalmayacaqlar.